Salam, Sumqayıt Dövlət Universitetinin Tarix və Tədrisin Metod Qası Kafedrasının dosenti Rüstəm Əhmədov. Bugün yenə növbəti dərsimizə başlayırıq. Orta əsrlərdə Türk xalqlarının mədəniyyəti mövzusunda dərsimiz olacaq. Plan, birinci folklor, ikinci adət ənənələr, üçüncü din, dördüncü elm. Və demək, Türk xalqlarının siyasi tarix haqqında, sosial iqtisadi vəziyyət haqqında biz keçən dərslərimizdə xeyli məlumat verdik və tanış olduğumuz və eyni zamanda Türk xalqlarının qədim və erkən orta əsrlər mədəniyyəti haqqında da bizim məlumat vermişik. İndi isə bugün orta əsrlər dövrü mədəniyyəti haqqında məlumat veriləcəkdir. Ümumiyyətlə, onu demək lazım ki, orta əsrlər mədəniyyəti də, yəni Türk xalqının orta əsrlər mədəniyyəti də qədim və erkən orta əsrlər demək, mədəniyyəti əsasında formalaşan bir mədəniyyətdir. Yəni, bunun özü çox qədim və mədəniyyətimizin özü çox qədim bir kökə demək, qədim dövrə gedib çatır. Və ümumiyyətlə, bu mədəniyyətin, Türk xalqlarının mədəniyyətinin o demək ki, erkən dövrdə, eləcə də erkən orta əsrlər dövründə yaranması bir qədər müştərək səslənir. Eyni zamanda bu mədəniyyət rəngləri, çalarları bir-birinə daha çox oxşayır. Yəni, erkən orta əsrlər dövründə Türk xalqları hələ demək, qəbilə tayfa münasibətləri şəraitində ayrı-ayrı tayfalar şəklində demək, adlar altında demək, yaşayırdılar və mədəniyyətləri də ortaq mədəniyyət idi. Yəni, Özbək xalqı adında, Qırğız xalqı adında, eləcə də Qara Qalpaq və Türkmən xalqları adı altında hələ ki, demək, bu mədəniyyət çox sonralar, yəni hardasa 15-16-cı əsrlərdə demək, formalaşacaq. Lakin 14-15-ci əsrlərdə artıq bu mədəniyyət, mədəniyyətin müəyyən demək, mövzular üzrə artıq demək, tanınmasında bir ortaqlıq demək, ortaya çıxır. Yəni, erkən orta əsrlərdə, orta əsrlərdə yaranmış bu mədəniyyət həm Özbək mədəniyyətinə uyğun gəlir, həm Qırğız mədəniyyətinə, Qazax mədəniyyətinə, Qara Qalpaq mədəniyyətinə, eləcə də digər Türk xalqlarının ortaq mədəniyyətinə uyğun gəlir. Məsələn, ictimai quruluşuna nəzər yetirsək, bu Türk xalqlarının demək, qəbilə tayfa münasibətləri bütün Türk xalqlarının hamısına aid olunan deyək ki, bir ictimai məsələdir. Məsələn, burada qeyd olunur ki, boy, yəni bot, boy eyni zamanda ulus, el mənasında sonra demək, tirə, oruq sözləri, hansı ki, ictimai münasibətləri bildirir və bütün Türk xalqlarına xas olan deyək ki, bir ictimai quruluşun xüsusiyyətləridir və demək, çizgiləridir. Sonra Oğuz adlanan ictimai quruluşlar isə böyük ailə nəzərdə tutulur ki, bu Oğuz ümumiyyətlə Mərkəzi Asiya Türk xalqlarının hamısında ortaq bir sistemdir, yəni ictimai bir sistemdir. Yəni burada böyük ailə nəzərdə tutulur. Ata, ana, sonra oğul və bu demək ailəyə daxil olur. Əlbəttə ki, demək ki, bu sistemin özü, yəni bu sosial sistemin özü demək ki, qeyd etdik ki, bütün nəinki Mərkəzi Asiya Türk xalqlarında, eləcə də Qafqaz Türk xalqlarında, eləcə də Volqabay Türk xalqlarında, Sibir Türk xalqlarında da izlənməkdədir və onlarda da bu ictimai quruluşun deyək ki, çizgiləri görünür və onlara da aid etmək olur. Çünki bu, yenə qeyd edirəm ki, Türk xalqlarının sosiokökündə olan birlik eyni zamanda onların mədəniyyətinə də güclü təsir göstərmişdir və ortaq mədəniyyət bu cür yaranmışdır. Hətta sonrakı dövrlərdə ayrı-ayrı xalqlar şəklində, yenə təkrar edirəm ki, ortaya çıxdıqda da yenə bu ortaq mədəniyyət özünü
demək özünü göstərir. Əlbəttə ki, demək Türk xalqlarında demək bu sistemi gözləməklə demək dastanlarda da bunlar öz demək ortaqlığını göstərir. Məsələn, Kitab-ı Dədə Qorqud dastanı qeyd etdi ki, ümumi Türk xalqlarının ortaq dastanı kimi qeyd edilir. Baxmayaraq ki, Kitab-ı Dədə Qorqud dastanındakı yer yer adları, Qaraçuq dağları, Alagöz yaylağı, Dərbəndin adı çəkilir və s. ki, bunlar demək Azərbaycan ərazisində demək mövcud olan yerləşən ərazilər olmağına baxmayaraq Kitab-ı Dədə Qorqud dastanı və yaxud dastanda demək ki, hadisələrin şərh olunması və oradakı tayfa adları sistem ümumi Türk xalqlarına aid olan sistemdir və quruluşdur. Eyni zamanda Kitab-ı Dədə Qorqud dastanı öz əsasını, öz bünövrəsini Oğuznamədən alır. Və Oğuznamədə qeyd demək hansı ki, ilkin əsrlərdə yaranmış Oğuznamə demək 13-cü əsrdə Fəzlullah Rəşidədin tərəfindən yazıya köçürülmüşdür və burada Oğuz xanın səfərləri və s. göstərilmişdir. Hadisələr demək cərəyan edir Türk xalqlarının demək yerləşdiyi ərazilərdə və eyni zamanda Oğuz xanın səfərləri, hərbi səfərləri burada qeyd olunur və bu isə qeyd etdim ki, Oğuznamə eyni zamanda Kitab-ı Dədə Qorqud dastanının əsasında duran demək bir dastandır. Və eyni zamanda qeyd etdi ki, Mərkəzi Asiyada Qazaxların ümumiyyətlə yəni Qazax xalqının adət ənənəsində də demək bu dastanlar demək xeyli yer tutur və Qazaq Qırğız dastanları tamamilə dəyişir, bir-birinə uyğun gəlir və eyni demək mövzuda demək bu dastanlarda danışılır ki, yəni Qazaq Qırğızlar hələ 15-ci əsrə qədər, 15-16-cı əsrə qədər hələ tam ayrılmamışlar və bir ad altında gedirdilər. Hansı ki, biz keçən dərsimizdə dedik ki, 1526-cı ildə Məhəmməd Qırğız xan tərəfindən Qırğız siyasi qurumu, yəni xanlığı yarandıqdan sonra Qırğız adı demək ortaya gəlmişdi və siyasi termin kimi işlənməyə başlanmışdı. Və burada əgər Qazaxlarda qoplandı, sonra demək digər dastanlar, eləcə də Koroğlu dastanı və s. dastanlar qeyd etdim ki, demək digər Türk xalqları ilə paralellik, mədəniyyətləri ilə paralellik təşkil edir. Koroğlu dastanı həm Qırğızlarda, həm Özbəklərdə, hətta Azərbaycan türklərində və türkmənlərdə də demək qeyd olunur və bu Koroğlu dastanı demək ortaq dastan kimi bütün Türk xalqlarının hamısına aid olunur. Koroğlu dastanı əlbəttə ki, orada yer yurd adları demək Azərbaycan ərazisində demək qeyd olunur və indiki Kiçik Asiya ərazisində də olan deyək, bir çox ərazilər dastanda demək adı çəkilir. Lakin türkmən demək variantında isə bu dastanın Göroğlu adı ilə tanınır və onu 40 boyu göstərilir. Və eyni zamanda qeyd olunur ki, Göroğlu dastanı türkmənlərin Yomud tayfasından, yəni Göroğlu demək türkmənlərin Yomud tayfasından çıxmış bir xan oğludur və onun haqqında olan sərgiləşlər də demək burada demək Koroğlu dastanında tam ətrafını verilir və onun Gorda doğulması demək qeyd olunur və bu adla oradan gəlir. Azərbaycan dastanında isə o Ağlı kişinin oğlu kimi qeyd olunur ki, Ağlı kişi xan tərəfindən gözlər kör olur və ondan sonra Koroğlu adı demək bu cür dastanda verilir. Qırğızlarda ən geniş yayılmış dastan Manas dastanıdır ki,
Və Manas dastanında qırğızlar öz vətənləri, ulusları uğrunda mübarizə aparırlar. Yəni Tiyansan ətrafında olan yurtlarını xarici qəsbkarlardan, işğalçılardan qoruyurlar. Və burada Manas dastanında Manas dastanı demək ki, böyük həcmdə yayılmış bir demək dastandır. Hardasa burada 500 misralıq bir dastandır ki, və bunda Qırğız və Qazaq xalqları demək olar ki, ağsaqqalları bu dastanın çox hissəsini əzbərdən yəni danışırlar. Ümumiyyətlə Manas dastanı o qədər geniş yayılmışdır ki, qırğızlar arasında hətta dastan söyləyənlərin hamısı da Manasçı demək adlanır. Yəni dastan söyləyən mənasında qeyd olunur. Və Manas dastanında eyni zamanda qeyd etdim ki, qırğızların tarixini özündə əks etdirməyə baxmayaraq burada da demək Qazaq xalqının demək maddi mədəniyyəti, demək siyasi mədəniyyəti burada da qeyd olunur. Yəni Qazaq qırğızların qeyd etdim ki, ortaq mədəniyyəti bu dastanlarında xüsusilə də özünü göstərmişdir. Hansı ki Manas dastanı qeyd olunur ki, 7-9-cu əsrlərdə demək ki, tərtib olunmuşdur, yəni yaranmışdır və 14-15-ci əsrlərdə isə bu dastan yadiyyət götürmüşdür. Sonrakı dövrlərdə artıq qeyd olunur ki, 19-cu əsrdə Qazaq alimi Sopan Bəlxanov tərəfindən də Manas dastanı demək yazıya köçürülmüşdür və bir daha dəyişik tərtib olunmuşdur. Ümumiyyətlə, demək Qazaqlarda, Qırğızlarda daha doğrusu Ər Tərkük dastanı var ki, Ər Tərkük dastanında demək qeyd olunur ki, burada Qırğız qəhrəmanı Ər Tərkük demək yeraltı dünyaya gedir və yeraltı dünyada müxtəlif macəralarla rastlaşır. Və bu hadisələr Ər Tərkük dastanında demək ətraflı demək təsvir olunur. Və bu sonra göstərir ki, qırğızlarda da demək dini inamlar var və o öz dinlərində axirət dünyasına inam da burada özünü göstərir. Özünü göstərir. Bundan başqa Qazaq dastanlarını biz qeyd etdik ki, demək Qoplandı, Alpamış, Qarabək kimi dastanlar vardır ki, və bu dastanlar da Qazaq demək mədəniyyətinin inciləri hesab olunur və eyni zamanda bu dastanların da müştərəkliyi Qırğız dastanlarında, Qaraqalpaqlarda da izlənir. Koroğlu haqqında danışdıq və qeyd etdik ki, Koroğlu dastanı ümumiyyətlə çox geniş yayılmış bir dastandır. Hansı ki, Mərkəzi Asiya türkləri arasında da, Qafqaz türkləri arasında demək onun çoxlu qolları və variantları var ki, demək bu dastan demək ümumi türk xalqlarının ortaq mədəniyyəti kimi demək qeyd olunur. Və Koroğlu dastanı demək ki, Azərbaycan variantı, Türkmən variantı, Özbək variantı, Qazaq variantı şəklində özünü göstərir və eyni məzmun daşıyır, lakin demək onların bir qədər deyək ki, demək boylarında fərqlər ortaya çıxır. Məsələn, deyək ki, Türkmənlərdə 40 boy olmasına baxmayaraq demək ən uzun dastan hesab olunur. Və onlar da qeyd edirlər ki, Koroğlu ilə Türkmən demək, Türkmənlərin yoğunluq tayfasına. İndi də bir daha onu təkrar etdik. Bundan başqa türk xalqlarının adət-ənənələri də bir-birinə çox oxşayır. Yəni adi dək Novruz bayramı götürsək, bu Qazaqlarda da eyni zamanda Türkmənlərdə də, Özbəklərdə, Qaraqalpaqlarda keçirilən yeni il bayramı kimi qeyd olunur Novruz bayramı və Novruz bayramı Qafqaz türklərində, Azərbaycanda da qeyd olunur və digər türk xalqlarında Novruz bayramı keçirilməsi halları demək ki, müşahidə olunmaqdadır. Və eyni zamanda biz Novruz bayramının demək qədim dövrə gedib çatdığını da və hansı ki Əlbrunun əsərlərində də görmüşdük və onu artıq demək bilirik ki, Əlbrunun Novruz bayramının bütün demək xüsusiyyətlərini, Novruz bayramının bütün etaplarını hamısını öz əsərində vermişdir və onlar bir avasitə türk xalqlarının ilki mədəniyyəti
adlandırmış və adət-ənənəsinə daxil etmişdi. Və bundan əlavə demək türk xalqlarında demək maldar köçəri maldar həyatı ilə əlaqədar olaraq onlardan gön dəri emalı yəni məmulatı üzərində sənətkarlıq işləri də xeyli demək zəngindir. Hansı ki gön dəri üzərində onlar müxtəlif naxışlar vururlar və hansı müəyyən geyim vasitələri formasında artıq onlardan istifadə olunur. Eyni zamanda da onlar yurtların üzərinə hansı ki o müəyyən yerlərdə yurt salanda demək həmin alaçıq üzərində gön dəri məmulatları demək sərirlər ki günəşdən və soyuqdan, eyni də yağışdan qorunmaq üçün. Və buna görə də demək gön dəri keçəçilik sənəti və eyni zamanda digər sənət növləri hansı ki köçəri mallarla əlaqədar olan sənət sahələri ki demək türk xalqlarının həyatında mühüm yer tutur. Və bundan əlavə onların musiqisi də musiqi mədəniyyətində də oxşarlıq var. Demək hansı ki Qabaqlarda demək dombra deyilən musiqi aləti var ki, o qoyun bağırsağına demək hazırlanan simlərlə simlərdən istifadə olunur. Onun deyək ki simləri qoyun bağırsağına hazırlanır və bir növdəki ki saza oxşayır. Hansı ki bundan əlavə qopuz deyilən ilkin saz növü bütün türk xalqlarına aid olan demək bir musiqi alətidir ki və bu musiqi alətindən bütün türk xalqları köçəri həyatlarında demək mahnılarında demək istifadə edirlər. Dastan söyləyənlər əsasən demək ozan adlanır. Qədim dövrdə bunlara demək ozan deyilirdi. Qazaq demək xalqları isə ozan adını ozanı akın kimi demək çağırırlar. Yəni akın deyil qadınlarda, məsələn türkmənlərdə baxışı kimi qeyd olunur. Aşıqlar, yəni o ozan sənəti Azərbaycan türklərində isə aşıq kimi qeyd olunur. Və ancaq bunların məzmun etibarilə eynidir. Yəni bunlar dastan söyləyirlər, xalq içərisində mədəniyyəti əsas yayıcılar da elə akınlar, ozanlar və akınlar və aşıqlar olmuşdur ki. Məsələn, deyək ki, Manas dastanının nəsildən nəsilə ötürülməsində, Ezə Köroğlu dastanının nəsildən nəsilə ötürülməsində və bu günə çatmasında akın sənətinin, yəni ozan sənətinin böyük demək xidmətləri olmuşdur və böyük rolu olmuşdur. Bundan əlavə demək Mərkəzi Asiya türk xalqlarında daş işləmə sənəti də xeyli inkişaf etmişdi. Hansı ki bu xüsusilə özünü demək qəbir daşlarının üzərində yazı sənətində də göstərir və digər sahələrdə də deyək ki hansı ki 14-15-ci əsrlərdə yəni erkən orta əsrlərdə demək bir çox şəhərlərin demək o bəzədilməsində, quruluşunda bu daş işləmə sənətinin izləri görünür və daş işləmə sənətində də daş üzərində əsasən demək həndəsi fiqurlar demək və bir də bitkilər hansı ki gül, çiçək və s. deyək ki öz əksini tapır. Canlı varlıqların isə demək orada əksi xüsusilə insan şəkili orada göstərilmir. Bundan başqa demək, yəni bu sənətkarlıq növləri ümumiyyətlə çox sahəlidir türk xalqlarında. Demək, bütün təsərrüfat sahələrinin demək olar ki, bütün sahələrini əhatə edir o sənətkarlıq sahələri. Memarlıq inciləri, memarlıq abidələri əsasən sır dərya boyu ərazidə olan ticarət şəhərlərində özünü göstərir ki, bunlar da Sığnaqdır, Sabrandır, Otrardır və s. şəhərlərdə demək o memarlıq ansamblları vardır və mavzoleylərdə demək əsasən özünü göstərir. Məsələn, Sığnaq ata, Sabran ata demək mavzoleyləri xüsusilə deyək ki, daha demək möhtəşəmdir.
Ve bu əsasən qeyd etdim kimi əsasən şəhərlərdə demək bunlar izlənilir. Yəni bu memarlıq abidələri. Ağacdan demək alaçıqlar, yəni yurt yerlərində əsasən evlər alaçıqlar tipində olurdu. Demək ağacdan hazırlandığına görə onların izləri demək qalmamışdı. Bundan əlavə demək Mərkəzi Asiya Türk xalqları da dinə münasibətlər də müxtəlif olmuşdu və bir çox etiqad burada xalqlar içərisində yayılmışdı və əsasən də demək erkən qədim və erkən orta qədim dövrdə erkən orta əsrlər dövründə orta əsrlər dövründə ilkin olaraq qeyd etmişdi ki, demək şamanizm dini, animizm dini və s. ki, ilkin olaraq olmuşsa, lakin sonradan artıq Mərkəzi Asiya Türk xalqlarına arasında, yəni mədəniyyətində digər dinlər də dinlərə daxil olmuşdur. Demək qeyd etdik ki, demək Türk xalqlarında bu dinlər demək yayılmışdı. Və ilkin olaraq şamanizmi qeyd etdik ki, şamanizm dini Türk xalqlarında, xüsusilə qırğızlarda, xakaslarda, tuvallarda, yəni Sibir türklərində ən çox geniş yayılmış demək şamanizm dini idi ki, hətta indiyə qədər də onun xakas xalqında, xakaslarda yenə də bu şamanizm müəyyən izləri qalmaqdadır. Baxmayaraq ki, xakaslar xristianlığı demək qəbul etmişlər, yəni qəbul etdirmişlər daha doğrusu. Bütpərəstlik ümumiyyətlə yenə də Mərkəzi Asiya Türk xalqlarında özünə yer eləmiş dinlərdən biri idi. Məsələn, Qazaqlarda su ilahəsi, yer ilahəsi, od ilahəsi demək ilahələri vardır və Humay ana ilahəsi vardır ki, bu demək hamilə qadınları və uşaqları himayə edən ilahə idi və ona etiqad göstərirdilər və bunları da müəyyən daş bütlərlə səciyyələndirir və ona sitayiş edirdilər. Məsələn, qırğızlarda əsasən ağaca sitayiş daha çox geniş yayılmışdı ki, onlar ağaclardan müxtəlif əşyalar asır və onun ətrafında müxtəlif mərasimlər keçirirlər. Demək, bu, lakin bütpərəstliyə qarşı, hansı ki, ondan sonra gələn dinlər mübarizə aparırdılar. Məsələn, deyək ki, İslam dini, xüsusilə deyək ki, bütpərəstliyi hər hansı bir sitayişi tamamilə rədd edirdi və qəbul etmirdi. Hansı ki, demək, Buxara, yəni Fərqana alimlərindən Xoca Şeyx İsaq Qırğızstan ərazisində, yəni Qırğız tayfaları arasında İslam dini yayarkən çoxlu sayda bütpərəstlik məbədlərini qeyd olunur ki, 18-ə qədər belə bütpərəstlik məbədini dağıtdırmışdı və çalışırdı ki, bu tayfalar içərisində İslam dini, yəni vahid Allaha sitayiş demək ki, özünə yer tapsın və bu din tamamilə demək bir tayfalar içərisində yayılsın. Yəni xoşda Şeyx İsaqın xüsusi xidmətləri olmuşdur. Sonra Şeyx demək Şeyx Məhəmmədin Şeyx demək Lütfünün də demək Qazaq və Qırğızlar arasında İslamı yaymaqda demək müəyyən xidmətləri olmuşdur. Hansı ki İslam dini bir qədər gec yayılmışdı. 7-ci əsrdə qəbul olmasına baxmayaraq, yaranmasına baxmayaraq Orta Asiya xalqları içərisində İslam dini gec yayılırdı. Yəni ümumiyyətlə Türk xalqları içərisində. Bu da onların köçəri həyatı ilə bağlı idi. Hansı ki İslamın yayılması üçün bir məscidlər olmalı idi, tikilməli idi, qurulmalı idi ki, yəni bu məscidlər timsalında mərkəz olmaqla demək İslam yayılmalı idi ki, orada İslamı yayan hansı ki kadrlar, yəni şəxslər yetişməli idi ki, onlar da İslamı yayılmasında xidmət göstərməlidir. Lakin köçəri həyat keçirən Türk xalqlarında belə bir məscidlərin yaradılması qeyri-mümkün idi və ona görə də əsasən
Mərkəzi Asiyanın demək şəhərlərində əsasən daha çox İslam yayılırdı. Və kənd həyatında, köçəri həyatda isə bunlar gec demək qəbul olunurdu. Ümumiyyətlə türklər hansı ki İslamı qəbul etməklə bərabər İslamın şərtlərinə tamamilə əməl edə bilmirdilər. Yəni hansı ki namaz qılmaqdır, oruç tutmaqdır və digər maddələri var ki onlara əməl edə bilmirdilər. Bu da onların bilavasitə köçəri həyatı ilə bağlı idi ki onlar vaxtında bu namaza olan həmin o xüsusiyyətləri yerinə yetirə bilmirdi. Ona görə də lakin İslamı qəbul etməni edirdilər. Və məsələn türklərdə qadınlar tam sərbəst idilər. Onlar üçün köçəri həyat sürdülər, at belində idilər. Bir yerdən başqa bir yerə tez-tez hərəkət edirdilər. Yaylaqdan qışlağa, qışlaqdan yaya yaylağa hərəkət edən bu tayfalarda əlbəttə ki çadır məsələsi hansı ki qadınlar örtməli idi, o mümkün olan bir iş deyildi. Lakin buna baxmayaraq onlar İslamı ümumilikdə qəbul edirdilər. Və qeyd etdim kimi ancaq 14-15-ci əsrə qədər bu İslamın yayılması, qəbul edilməsi prosesi Mərkəzi Asiya xalqlarında, xüsusilə də ki Qazax və Qırğızlarda davam etmişdi. Bu eyni zamanda Qazaxlara da aiddir ki, onlarda da İslam daha gec yayılmışdı. Bu da qeyd etdim ki, onların köçəri həyatı, maldar həyatı təsərrüfatları ilə bağlı olan bir məsələ idi. Bundan başqa İslamdan əvvəl qeyd etdi ki, şamanizm, bütpərəslik və sonra isə buddizm dini də türk xalqları içərisində yayılmışdı və xüsusilə bunların buddizm dininin dində sitayişi biz Uyğurlara daha çox qeyd etmişdik. Hansı ki 8-ci əsrdə buddizm dini, yəni şamanizm dini, şamanizm etiqadında olan Uyğurlarda sonra buddizm dini 8-ci əsrdə Manisi, daha bu 8-ci əsrdə Manisi, 9-cu əsrdə isə buddizm dininə sitayiş etmişdilər. Və bir xeyli müddətdən sonra isə hansı ki 13-14-cü əsrlərdə onlar İslam dini Uyğurlara gəlmişdir və Uyğurlar içərisində İslam dini yayılmağa başlamışdır. Əlbəttə xristianlıq haqqında biz keçən dəfə qeyd etdik ki, Nestorian təriqəti Mərkəzi Asiya ərazisinə, Suriya ərazisindən gəlmişdi. Rahib Nestor tərəfindən yaradılmış bu xristianlıq məzhəbi hansı ki İran vasitəsilə Xorasandan keçərək Mərkəzi Asiya xalqları içərisində yayılmağa çalışsa da, lakin özünə böyük dayaq tapa bilməmişdi xristian dini və hansı ki yenidən bura nüfuz edən İslam dini qarşısında xristian dini demək olar ki, əhali içərisində yayılmamışdı, türk xalqları onu qəbul etməmişdilər və İslam dini daha gec də olsa daha çox yayılmağa başlamışdı. Bundan əlavə bütpərəslik məsələsindən qayıtsaq, qeyd edərik ki, burada bütpərəslik əlaqədar olaraq o ilahələrin adını çəkdik. Və od ilahə məsələsi də var idi ki, yəni oda sitayiş bu zərdüşlükdən irəli gələn bir məsələ idi və yenə də Qazaxlarda, eləcə də Qırğızlarda və bir çox türk xalqlarında od qalanması və odun iki tonqal qalanması, tonqallar qalanır və tonqalların arası ilə heyvanların insanların keçirilməsi ki, hansı ki onlar bəd niyyətlərdən, bəd ruhlardan qorumaq məqsədi ilə bu məsələ həyata keçirilirdi. Və eyni zamanda tonqaldan atlanmaq məsələsi Novruz bayramında da var idi ki,
və bu da həmin məsələnin də bir növ demək davamı idi ki, yəni burada da bəd ruhlardan, pis niyyətlərdən qorumaq məqsədi ilə deyək ki, bunlar həyata keçirilirdi. Elm məsələsinə gəldikdə isə əlbəttə ki, Mərkəzi Asiya türk xalqları içərisində xüsusilə Qazaxlar və Qırğızlar arasında biraz yazı mədəniyyəti gec demək başlanmışdı. Bu da yenə qeyd edirəm ki, onların bu köçəri həyatı ilə bilavasitə bağlıdır. Əlbəttə bunun tamamilə belə bu dövrə demək olmaz ki, yazı mədəniyyəti haradasa 15-ci əsrdə artıq demək Qazaqlarda, Qırğızlarda daha mükəmməl işlənməyə başlamışdı. Əlbəttə ki, qədim və erkən orta əsrlər dövründə də demək ki, türk xalqlarının tarixində yəni yazı mədəniyyətinin biz qeyd etmişdik ki, onu çox qədim dövrlərə gedib çatır. Lakin yəni müəyyən mənada, daha geniş mənada yazı mədəniyyəti, yəni elm üçün olan bu yazıların hansı ki daha geniş mənada tətbiq olunması demək 15-ci əsrdə artıq özünü 15-16-cı əsrdə özünü göstərməyə başlayır. Bu da əlbəttə ki Qazax xanlığının elə Qırğız xanlığının yaranması ilə bilavasitə bağlı olan məsələlərdir ki, yəni o mütləq demək yazının olması burada vacib məsələlərdən biridir. Həm elm sahəsində, həm də digər sahələrdə yazı məsələsi artıq ön plana çıxmışdır və bundan geri sürətdə istifadə etməyə başlayırlar. Və sələn deyək ki, elm sahəsində demək ki, qeyd olunur ki, Qazax xalqının siyasi, iqtisadi, mədəni tarixi haqqında ilkin olaraq Cami Ət-Tafariq əsəri məlumat verir və bu Cami Ət-Tafariq əsərində Qazax göstərdiyimiz tarixi geniş mənada öz əksini tapmışdır. Bundan əlavə demək Çingiznamə, Teymurnamə, Şeybannamə kimi əsərlər də vardır ki, və bu əsərlərdə də həm Mərkəzi Asiya xalqlarının ümumi mədəniyyəti, yəni özbəklərin, türkmənlərin, eyni zamanda Qazax xalqının da mədəniyyəti geniş mənada təsvir olunmuşdur. Demək, qeyd etdik ki, yəni bu tarixi əsərlərdə yəni Qazax xalqının, elə də Qırğız xalqının siyasi, iqtisadi və tarixi, eyni zamanda köçəri həyatı, təsərrüfat həyatı burada geniş sürətdə verilmişdir. Və Şəcəri Əbülqazi xan Xivərlinin Şəcəri Türkü əsərində düzdür, bu əsərdə türkmənlərin, yəni türkmən tayfalarının haradasa bir 50-dən çox türkmən tayfasının adı sadalanır. Eyni zamanda demək Qazax tayfalarla əlaqədar də burada xeyli məlumatlar vardır. Bu əsərdə Şeybannamə əsərdə əlbəttə ki demək Məhəmməd Salih tərəfindən yazılmış əsərdir ki, bu əsərdə də Şeybani xanın hakimiyyəti, dövlətin yaradılması və onun apardığı siyasi mübarizələr və s. ki, burada öz geniş demək, şərhini tapır. Bundan əlavə demək onu da qeyd etmək lazımdır ki, demək məsələn türkmən xalqlarında da mədəniyyət, yazı mədəniyyəti, elm digər xalqlara nisbətən, digər Mərkəzi Asiya türk xalqlarına nisbətən xeyli dərəcədə inkişaf etmişdir. Yəni əsas mədəniyyət ocaqlarından Nisə və Bərk şəhərləri Türkmənistan ərazisinə düşür. Və burada əlbəttə ki, bu onunla izah olunur ki, demək türkmənlər, yəni türkmən ərazisi Orta Asiya, daha doğrusu İranla və bir qədər qərblə deyək ki, əlaqəli olan deyək ki, sərhədlər, onlar demək əlaqəli olan ərazilərdir ki, onlar bu mədəniyyətin təsiri altında burada xeyli dərəcədə müxtəlif elm sahələri inkişaf etmişdir. Əndəlib Məhəmməd demək Əndəlibin türkmən şairi demək onun Oğuznaməsi
demək Əndəli Məhəmməd Qərimin demək türkmən şairidir və onun Oğuznaməsi və eləcə də Leyli Məcnun poemasını demək yazması xüsusilə diqqətə layiqdir ki, Oğuznamədə o yenə də böyük sayda türkmən tayfalarının eləcə digər tayfalarının adlarını verir və onların məişətinə, təsərrüfatına danışılır. Və Leyli Məcnun poemasının yazılması da əlbəttə ki, Nizami Gəncəvinin bir avası burada təsir hiss olunur. Bundan əlavə Acadi Məxtumqulu oğlu da demək əsərləri bu dövrdə yazılmış, yəni 18-ci əsrdə yazılmış türkmən poeziyasına böyük bir demək töhfədir ki, və Azadi Məhdimqulu oğlunun əsərlərində türkmən tayfalarının demək birləşməsi, birləşmə məsələsi ortaya qoyulur və onları birləşməyə çağırış bu onun əsərlərində xüsusi dəyişik yer tutur. Bundan əlavə demək özbək mədəniyyəti özbək demək poeziyası əsasən demək Əlişir Nəvainin timsalında ən böyük demək demək zirvəyə çatmışdır. Hansı ki Əlişir Nəvai Nizaminin təsiri altında Nizaminin yəni o yaradıcılığının təsiri altında xəmsə yaratmışdır. Yəni beşlik yaratmışdır və bu xəmsə də özünün demək orijinallığı ilə digərlərindən seçilir. Hansı ki burada demək həmin poemalarda Leyli Məcnundur, Fərhad Şirindir, Sədd İskəndər. Nizami Gəncəvidə İskəndər nə gedir? Burada onun adı Sədd İskəndər gedir. Sonra 7 gözəl burada 7 ulduz səyyarı ulduz kimi gedir və səvarilər formasında, yəni adı şəklində gedir. Yəni mənası 7 ulduz mənasını verir və eyni zamanda digər yəni əsərləri Nizaminin əsərlərinə demək tam uyğun gəlir, lakin tamamilə özünə məxsus bir şəkildə demək yazılmış əsərlərdir. Bundan başqa demək mərifdən olan demək tarixçilər də xüsusilə deyək ki, tarix elmində böyük onların xidmətləri olmuşdur. Bunda əlavə Volqaboy türk xalqlarında da elm xüsusilə inkişaf etmişdir, təsir inkişaf etmişdir ki, bunlardan biz Volqaboy xalqlarından Tatarları xüsusilə göstərə bilərik ki, yəni Qazan şəhərində çoxlu mədrəsələrin olduğu qeyd olunur ki, yəni bu mədrəsələrdə dövrün şairləri, yaradıcı adamları vaxtı ilə təhsil almışdılar. Eyni zamanda Tatar mədəniyyəti əlbəttə ki 16-cı əsrə qədər İslam dininin təsir altında idi və İslam dini burada geniş yayılmışdı və İslam mədrəsələri də yəni var idi və ərəb dilində dərslər keçilirdi. Qeyd etdi ki, çoxlu mədrəsələr var idi. Lakin 16-cı əsrin ortalarında bilirik ki, Rusiyanın artıq işğalına keçəndən sonra Qazan xanlığı və bu ərazidə Rusiyanın təsiri özünü göstərməyə başladı və Rusiyanın demək təhsili burada tətbiq olunaraq təhsil şəbəkəsi, hansı ki Rus məktəblər, Rus yerli məktəblər, gimnaziyalar və s. açıldı və artıq demək 16-cı əsrdən ortalarından sonra demək Rus mədəniyyətinin təsiri altında yeni elm sahələri hansı ki bir avasitə yenə də Tatar xalqının həyatının önündə əks etdirən sahələr inkişaf etməyə başladı. Lakin buna baxmayaraq, yəni Tatarlar bilir ki, xristianlaşmağa məruz qalmadılar.
yəni Rusya misyonerləri onları xristianlaşmağa məcbur edə bilmədilər. Ona görə də mədrəsə təhsil sahəsi demək 19-cu əsrə qədər yəni öz rolunu saxlamışdı və İslam dünyası ilə demək Tatarların, Tatar ziyalılarının böyük əlaqələri var idi. Bundan əlavə Çuvaş xalqı da Volqa boyu arasında yaşayan türk xalqıdır ki, Çuvaşlarda da ilkin dövrlərdə İslam dini geniş yayılmışdır. Əlbəttə, əvvəllər Çuvaşlarda Şamanizm dini üstünlüyünü təsir etməsinə baxmayaraq, sonralar artıq onlar demək, İslam dinin təsiri altına düşmüşdür və burada da demək, mədrəsə təhsili, dini məktəblər xeyli fəaliyyət göstərmişdir. Hansı ki, qeyd etdiyimiz kimi, demək, Rusiyanın işğalına qədər. Və Rusiyanın işğalından sonra isə Çuvaşlarda, Çuvaşlar xristiyan təsirinə daha çox bəruz qaldılar və xristiyan dini burada zorla qəbul etdirildi və Çuvaş xalqının Çuvaş xalqı tamamilə İslamdan demək, uzaqlaşdırılaraq xristiyanlaşdırıldı. Hətta onların adları da artıq xristiyan adları yəni oldu. Yəni xristiyan adları da qəbul etdilər və Çuvaşlarda bundan sonra rus təhsili kilsələr daha çox demək, açılmağa başladı, qurulmağa başladı ki, və bu da Çuvaş xalqının sonrakı tarixinə böyük təsir göstərdi ki, onlar İslamdan demək, uzaqlaşdılar. Tatarlarda əlbəttə ki, qeyd etdim ki, demək, İslam dinini mədrəsə təhsili xüsusilə demək, inkişaf etmişdi və xüsusilə Seyid Quru Şərifin adı göstərilir ki, Seyid Quru Şərif demək, böyük bir mədrəsəyə rəhbərlik edir Tatarstan ərazisində Qazanda və onun demək, mədrəsəsi çox məşhur idi. Elm sahəsində əlbəttə ki, Mərkəzi Asiya türk xalqlarından demək, Uluq bəyin dövründə Səbərqənd şəhərində olan rəsədxananı da göstərmək olar ki, həmin rəsədxana şəhərin ən böyük rəsədxanalarından biri idi və öz ətrafına bu rəsədxana, yəni rəsədxanada işləyən bütün bir alimlər dəstəsi var idi ki, onlar səma cisimlərini demək, artıq tədqiq edirdilər, müşahidə edirdilər və bu sahədə çalışırlar. Xüsusilə Əli Qustunun burada xidmətləri böyükdür ki, o Səmərqənd rəsədxanasında və burada o öz tədqiqatlarını aparmışdır. Bundan əlavə bu demək astronomik cisimləri müşahidəsi xalq içərisində də xeyli yayılmışdır ki, məsələn Qazaxlarda esepçi deyilən xüsusi bir demək şəxslər var idi ki, həmin esepçilər göz cisimlərinə baxaraq hava haqqında, ondan sonra müəyyən iqlim haqqında, iqlimin necə olması, havanın necə olması haqqında əvvəlcədən xəbər verə bilirdilər. Biz artıq türk xalqlarında olan demək mədəniyyət məsələlərinə toxunduq. Yəni onlarda olan orta əsrlər dövründə türk xalqlarında mədəniyyətin hansı formada inkişaf etməsi və necə izlənməsi haqqında məlumatı artıq verdik və az da olsa məlumat verdik. Demək, bununla da əlbəttə ki, bugünkü dərsimizdə sona çatır. Sağ olun, gələn görüşlərə qədər.